Hadı təməliyyatı qutarandan sonra keçdi Füzulinin kətlərinə. Düşmənin ən çox belə deyək, canlı qüvvəsi və texnikanın keçə biləcəyi bir ərazi Qaraçollu kəndidir. O Qaraçollu kəndində yol üzərlərinə müxtəlif vəziyyətlərdən xüsusi həmlə qrupları ilə biz pusqu mövqeləri yerləşdirdik və o ərəfədə düşmənin 3 kamazı hərəkət etdiyini gördük. Birinci maşın öndə gedən düşdü, minaya partladı. İki kamazda dönüb elə bir meşə tərəfə girdi. Gələn kimi biz elə bir bunların dalıca başladı o atmağa, maşınların təkəri partladı, bunlar düşdülər, hamısı qaçdılar, meşəyə dolaşdılar. Meşəyə dolaşandan sonra şəxsiyə düşən hamısı tökülüşdü meşənin içinə, başladı orada döyüşməyə. Uzun müddət, 2 saat, 3 saat müddətində qarşılıqlı döyüş əməliyyatına girdik biz onlarla. 85 nəfər axırda saydıq erməni öldürmüşdük. Füzuli rayonuna da hərəkət edəndə, yəni oralar bilirsiniz də açıq ərazilərdir, əkin sahələridir, daldanacaqlansı yerlər yoxdur da, yəni azdır, çox azdır. Və məcburuz orada biz, məsəl üçün, qabağımıza post çıxıb, post çıxanda və yaxud da ki, hansısa bir maniə olanda başqa taktikalar işlədirdik. Çalışırdıq ki, gecə düşsün, gecə düşəndən sonra başlayırdıq postun arxasına keçməyə. Qorxu hissi belə yaranırdı ki, bunlar bizim arxamızdadırlar ki. 1 kilometr məsafəni elə oldu ki, biz 10 saada getdik. Səbəb səssizlik olmalıydı, həssaslıq olmalıydı və düşmənin heç bir şəkildə bizi görməməliydi. Gördüyüz bura, Füzuli rayonudur. Allah qoysa, birazdan içərisini təmizləməyə girəcək inşallah. Füzuli şəhərinə yaxınlaşanda orada bir yüksəklik vardı, 559.9 yüksəklik. Şəxsi heyət qrupları ayrılaraq Füzuli şəhərinə daxil oldu. O anda bizə tapşırıq verildi, Füzulinin mərkəzində bayraq asılmalıydı. Dəstə komandiri mənə tapşırıq verdi. Mən özüm Füzulinin mərkəzində 12 metrlik işıq dirəyinə heç nəsiz, ipsiz, kəndirsiz qalxara Azərbaycanın üç rəngli bayrağını orada dalğalandırdıq. Düşmən bunu belə deyək də gördü. Ora atmadıqları bir silah növü qalmadı. Amma onlar layiq olmadılar, amma biz istədiyimizə nail olduq. Azərbaycan üç rəngli bayrağı orada dalğalandı. Tapşırığımız Füzuli rayonunda yerləşən 720 yüksəkliyi var. Karyerin qarşı tərəfidir. Karyerdə düşmənin çox böyük qüvvəsi cəmləşmişdi. İri çaplı silahları, iri texnikası, ağır texnikası hamısı oradaydı. Oranı nəzərdə saxlamaq üçün ən yaxşı mövqeyə 720 yüksəkliyidir. Bizim oranı hərəkət etməyimiz qarşıda duran ilk başlıca məqsədimiz idi, tapşırığımız idi. Həmin zirvələrdə onların günəş enerjisindən istifadə olunmuş kameraları var. Həmin kameraları söndürdüyümüz zaman onlar bizim yerimizi aşkar edilər. Həmin vaxtda bizi orada güclü atəşə tutdular. Güclü atəş, artilli atəş oldu. Həmin vaxtda bizim demək olar ki, 6 nəfərimiz yaralanmadı. Qalan hər kəs yaralandı, şəhidimiz olmadı. Daş karxanası deyilən yer var idi. Orada düşmənin o qədər müasir istehkam qurğuları, müasir belə deyək, tələləri var idi ki, yəni həqiqətən onu orada görmək və yaşamaq lazım idi, amma bunlar nə etsə də, nə olsa da yəni bizə fərq etməzdi. Dağdan baxırsan ki, dağdır, qayalıqdır, oradan ancaq tankın lüləsi çıxır, belə deyək, hər hansı bir silahın lüləsi çıxır, onu görürsən, başqa heç nə görmürsən orada. Biz orada xüsusi təyinatlı dəstəmiz iki qrup bölünərək orada irəlilədik. Sağ və sol manevrlər irərək biz o postu səhərə yaxın, səhvəməsi saat olardı 8 və yaxud da 7 belə aralarında biz oraya üzüm elədik. Biz oranı bir gün və ikinci gün səhvəməsə biz oranı işğaldan azad etdik.